Realdasız, biz hazırda Pənahəli xanın sarayındayıq. Qeyd edim ki, bu tarix memarlıq abidəsi 18-ci əsrə aiddir və Pənahəli xan bunu 1738-ci ildə Xorasandan qaydanda tikdirdiyi ehtimal olunur və bura iki binadan ibarətdir. İşğal dövründə ermənilər burada da yaşayıblar və sarayda da müxtəlif erməni vandallığına rast gəlmək olur. Elə içəriyə mən biraz əvvəl daxil oldum, orada ermənilərin əşyaları var idi və içəri çox qarmaqarışıq idi, yəni özlərinə uyğun tərzdə yaşayıblar. Belə desək. Və bir daha qeyd edim ki, bizim bura gəlməyimizin əsas məqsədi İsrailli jurnalistlər Arya Gut və Din Şumelin Elmasın buradakı səfərini sizə çatdırmaq idi. Onlar Ağdamda Ağdam Cümə Məscidini, Qiyaslı Məscidini, Çörək Muzeyini və Pənahəli xanın sarayını ziyarət etdilər. Həmçin onlar şəhidlər xiyabanına da getdilər. Orada şəhidlərimizin ruhlarına dualar da oxudular. Bugün hələ ki bizim Ağdam səfərimiz yekunlaşıb. Səfər boyunca mən onları müşahidə edirdim. İki jurnalist də müxtəlif şəkillər çəkirdilər, videolar çəkirdilər. Buranın tarixi barədə öyrənməyə çalışırdılar daha ətraflı. Çünki onlar bildirdilər ki, öz işlədikləri, çalışdıqları qurumlarda məhz bu işğaldan azad olunmuş ərazilər barədə ətraflı və geniş məqalələr dərc edəcəklər. Bizim bugünlük Ağdam səfərimiz demək olar ki, yekunlaşdı. Biz sabahları İsrailli jurnalistlərlə Zəngilana, Füzuliyə və Qubadlıya səfər edəcəyik. Onlar orada da erməni vandallığının canlı şahidi olacaqlar. Bugün öz gözlərinə ermənilərin Ağdamda törətdikləri vandalizmin bir daha şahidi oldular. Bizim bugünlük Ağdamdan çatdıracaqlarımız hələlik bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə bizim efirimizi izləməkdə qalın.